Qadın gülərsə, cahan gülər. Şuardır, deyimdir. İşlədirik hər yerdə. Əslində çox böyük hikməti var və həqiqətən də gözəl sözlərdir. Amma qadın həmişə mi gülə bilir? Qadını gülməyinə mane olan hansı səbəblərdir? Biz ümumiyyətlə niyə düşünürük ki, həmişə biz saxlayıq və qadınlar bizim dediyimiz kimin yaşayanda ancaq gülə bilər? Biz görmək istədiyimiz kimin olanda gülə bilər? Biz bəzən onları nəinki gülməyə qoymuruq, heç danışmağa, öz içində olanı çatdırmağa imkan vermirik. Qadını niyə kədərli edirik? Bilərəkdən mi edirik, yoxsa bunu bilməliyyətdən mi edirik? Bu özü də əslində maraqlı bir məsələdir və bu məsələdə hər birimizdə bir çare gəzək ki, əgər bunu ürəkdən deyiriksə ki, qadın gülərsə, cahan gülər, necə eləyək ki, qadınlarımız həqiqətən də zorakılığa məruz qalmasın, qətillərə məruz qalmasın, intihara gedib çıxmasın. Əslində məsələnin çox dərin mahiyyətləri var və bu müzakirədə biz çalışacaq ki, bir neçə məqama ən az aydınlıq gətirməyə cəhd edəyik. Qonaqları təqdim edeyim və başlayaq. Südabə Sərvi, yazar, prezident təqaüdçüsü. Narıngül Babayeva, yazar, prezident təqaüdçüsü. Cavanşir Məmmədov, əməkdar artist. Hacı Təyyar, ilahiyyatçı, ictimai xadim. Peyman, ekstrasens. Xoş gəlmişsiniz. Mövzunu da başlanğıcıda dedim. Biz niyə xanımlarımızı kədərli edirik? Biz niyə onların ürəkdən sevinməsini, xoşbəxt olmasına mani oluruq? Yoxsa elə bir şey yoxdur. Buyurun. Azərbaycan kişilərinə heç aid eləmək istəməzdim. Nə yaraşdırmazdım, nə də bu reallıq bunu bizə imkan vermir deyək ki, Azərbaycan kişisi qadınları xoşbəxt eləmək istəmir və yaxud da qadınları ürəkdən gülməyinə mane olur, qadınlara qarşı bir baskı var, bir təpki var. Əksinə, Azərbaycan kişisi istənilən fədakarlıqlara maksimal, istər tarixindən bu günə qədər mənəvi, maddi fədakarlıqlarla qadının zövqün oxşamağa, qadının xoşbəxt olmağından ötəri, onun istəklərinə adekvat olmaqdan ötəri çalışıb. Amma biz istisnalara baxanda, istisnaları bir argument kimi gətirəndə görürsən ki, doğrudan da hər hansı bir ailədə, kollektivdə, cəmiyyətdə qadın istismar olunur, qadın gender bərabərliyindən, azad sözündən, azad fikirliyindən məhrum olunubsa, demək burada bir problem var. O problem az bir faiza aid olduğu halda, amma çox bir tədbirlər planı ilə bunun üstünə getmək lazımdır ki, bu kütləvi xarakter almasın. Yəni, qadına qarşı olan haqsızlıqlar. Yəni, şərq qadını, qərb qadını, bunların ortaq məxrəcə gələndə Azərbaycan qadını, Azərbaycan qadını xoşbəxt olmağa layiqdir və bunu da bu kişilər cəhd göstərir. Yəni, yenə sözümü birinci başlayaraq, sizin o ikinci bəlkə bu belə deyil sözünə cavab olaraq yekunlaşdıram ki, bəli, bu belə deyil. Azərbaycan kişisi, Azərbaycan qadının xoşbəxtliyindən ötəri istənilən riskə, istənilən bacardığı bacarmadığı öhdəliklərə gedir ki, o xoşbəxt olsun. Amma ikinci sualda mən qadın istisnalarının bəzi mənfi tələflərindən danışacağım ki, niyə bu problem qaynaqlanır? Ona davam eləyərik inşallah. Əslində, elə o özü də bir maraqlı məqamdır, amma dediyiniz fikirdə böyük bir həqiqət var ki, ümumilikdə bir kül halında Azərbaycan kişisinin obrazını götürəndə o istəyir evində saadət olsun, evində xoşbəxtlik olsun, amma məsələsin bunu hərə bir cür görür və yaxud da görmək istəyir. Və bu fikirlə də razıyam ki, təlqin olunan yeni dəb də dünya görüşünü dəyişdirir və bu da bir qədər qəbul olunmaz olur. Əngi xanım, haqlıydı mı bizim hacı dediyin? Hacının dediyi fikirlər müəyyən qədər haqlıdır, təbii ki, doğru deyir. Amma ki, yəni ki, Azərbaycanda o, yəni mən də razılaşıram ki, demək olmaz ki, qadınların hüquqları tam tapdalanır, yəni şiddət var qadına qarşı. Təbii ki, istisnalar var, müəyyən dərəcədə, yəni bu şiddət də var, yəni zorakılığa da məruz qalır qadınlar. Bütün cəmiyyətlər var, bütün ölkələrdə var. Keçən il karantinin ən qızğın vaxtında Avropanın mərkəzində, Parisdə, Berlində qadınların aksiyası keçirildi ki, şiddətə son. Bir neçə gün öncə İspaniyada, Madrid şəhərində qadınların böyük bir aksiyası keçirildi. Qadınlara məişətdə zorakılığa qarşı ehtiraz. Bu da Avropanın ən, belə deyək, inkişaf eləmiş ölkələrindən misal çəkdir. Təbii ki, bunu yüzdə-yüz yəni qarşısını almaq heç vaxt mümkün deyil. Çünki istəyətmək qarşıda insan psixologiyası var. Yəni, o demək ki, kişi istəyir evində saadət yaransın, xoşbəxtlik yaransın. Ancaq hər insanın psixologiyası eyni deyil. Bəzi kişilər var, məsələn, mental dəyərlərə daha çox qiymət verir. Daha çox, yəni onlar bir qədər cahil deyim. Yəni,
haradasa belə cahil deyək, yəni ki, qadın başa düşmürlər ki, qadının hüququ var. Yəni qadına necə səadət vermək olar, bunu başa düşmürlər. Təbii ki, qadınlar özləri də çalışmalıdır. Məsələn, mənə elə gəlir ki, əgər qadın savadlı olarsa, mütləq qadın ola bilməz ki, hüquqlarını bilməsin. O azadlığa can atmasın. Yəni əsas mənə elə gəlir qadınların savadı da burada, oxumağı da. Mütləq mən elə başa düşünürəm ki, yəni əgər qadınları xoşbəxt etmək istəyiriksə, mütləq qadınlar rayonlarda da, əyalətlərdə də, yəni bütün bölgələrdə qadınlar mütləq oxumalıdır, təhsil almalıdır. Birinci təhsil də. Əgər təhsil alsa, qadın öz hüququnu da başa düşəcək. Yəni başa düşəcək ki, cəmiyyətdə nə var, nə etmək lazım ki, öz hüquqlarını qoruya bilsin. Ancaq təbii ki, tək qadının, yəni qadının xoşbəxtliyi də əslində cəmiyyətdən asılıdır, kişilərdən asılıdır. Yəni kişi xoşbəxt deyilsə, cəmiyyət xoşbəxt deyilsə, qadın da xoşbəxt ola bilməz təbii ki, mümkün deyil. Peyman Bey, hər şey dedikləri kimi rahat və sakitdir, yoxsa? Çox fikirlə razı deyiləm, hər şey o qədər də sadə deyil. Amma bir fikirlə razıyam ki, əgər kişi xoşbəxt olarsa, qadın da xoşbəxt olacaq. Yəni, ümumiyyətlə mənim həmişə dediyim bir söz var ki, bir damın altında iki nəfər yaşayırsa, onun biri xoşbəxt olmasa, o biri də xoşbəxt ola bilməz. Ya ikisi də xoşbəxt olacaq, ya da ikisi də bədbəxt olacaq. Yəni, ümumiyyətlə, istər qadın olsun, istər kişi. Xoşbəxt olmaq istəyirsə, qarşısındakını xoşbəxt etməlidir. Yaxşı, ona haqlı bir sual meydana çıxır. Sizə insanlar müraciət edir. Qadınlar müraciət edəndə xoşbəxtliyi nədə görürlər sizcə? Bax, nə deyir ki, məsələn, bu olsa mən xoşbəxt olaram? Ən çox xoşbəxti öz bildiyini etməkdə, yəni öz ideyalarını həyata keçirməkdə, daha çox ailəni öz fikri ilə idarə etməkdə. Nail olurlar mı? Yəni, müraciət edən qadınlar nail olurlar. Nail olurlar. Yəni, maraqlı. İstədikləri odur və onun arxasınca da gedirlər. Əlavəm var ki, qadın idarə olunmalıdır. Belə bir söz vardır. Bir söz var, deyir ki, qadın nə istəyir, kişi nə istəyir. Amma gəlin görək ki, yaradıcı nə istəyir. Həyatın əvvəlindən doğrudan da hər kəsə gərəkli və illərin sınağından, əsrlərin sınağından keçmiş doğru düzgün təcrübənin nəticəsi var. Qadın idarə olunmalıdır. Qadının peşə fəaliyyəti, qadının ümumiyyətlə elmi sahədə, ictimai, sosial, siyasi sahədə, biznes sahəsində, həyatın bütün sahələrində onun azadlığı həqiqətən də qarşısıalınmaz olmalıdır. O iddialı olmalıdır. O doğrudan da bütün zirvələrə can atmalıdır. Hansı ki, onun qadın azadlığından irəli gələn nailiyyətləridir. Amma ailə məsələsində, sizin dediyiniz bir damın altında məsələsində qadın istənilən halda idarə olunmalıdır. Yəni qadın patriarxata... Mən də dediyim o ki, inki qadınlar da idarə olunmalı. Sizin o sözlə qüvvət düzdür. Baxın, deyir ki, müəllimin qənaəti deyir ki, qadın öz həmən o damın altında xoşbəxtçiliyi öz ambisiyalarında. Deyir ki, mən öz bildiyim kimi, öz arzuladığım kimi bir idarəçilik yaradım və bununla da adını da qoyum azadlıq. Azadlıq istənilən halda qadına hər sahədə ailə tərəfindən verilibdir. İnanın, baxın, Azərbaycan kişisi büdcəsin tam səmiyyəti ilə xanımına rahatçılıqla sərgiləyir. Hətta Azərbaycan kişisində belə bir keyfiyyət var ki, ailəm uşaqlarım. Ailəm uşaqlarım nə deməkdir? Önəmsəmək deməkdir. Uşaqlarım deyəndə də inanın ki, Azərbaycan kişisi uşaqların tək idarə eləyə bilmir. Yenə xanımı önəmsəyir. Amma xanım bu, yəni ictimai, sosial, ailə, məişət zəminində olan bu özgürlüyündən fərqli şəkildə yanlış bir iddialarda görünür ki, mən idarə eləyim. Axı sən onsuz da idarə eləyirdin. Sən onsuz da idarə eləyirdin. Yəni, belə bir söz deyək. Deyək ki, bir nəfər xanım avtomobil idarə eləmək istəyir. Xanımın avtomobil idarə eləməyi müsbət mənada bacarıqdır, keyfiyyətdir. Məsələn, 100 kişi bir də görürsən, elə kişilər var, avtomobil idarə eləyə bilmir. Bu xanım onu idarə eləyə bilirsə, super. Yəni, bu bacarıqdır, bunu önəmsəmək lazım. Məsələn, şəxsən mən maşını idarə eləyə bilmirəm. Məsələn, amma xanım bir də görürsünüz ki, avtomobili idarə eləmək, etmək məqsədlərində
idarə etmək və o özgürlüyün, o azadlığın, o sərbəstliyin içində qəribə bir kişi obrazına iddialılıqları var. Aha. Kişi iddian ki, artıq sərbəstəm. Əvvəl deyirdi ki, həyat yoldaşına xahiş edirəm, bizi falan yerə aparmaq lazımdır. Biz gedirik, ona bir ailə başçısı kimi, onları yaxşı bir avtomobildə sürücü kimi, onlara xidmət eləyən kimi atamız, oğlum, qardaşım bizi aparır. Ona o qədər belə müsbət yanaşırdılar. İndi bir müddət keçəndən sonra artıq deyir, mən gedirəm. Mən gedirəm, çünki artıq ona nə həyat yoldaşı, nə o sürücü kimi, ona qayğı göstərən bir obraz kimi təşəkkür ehtiyacı yoxdur. Bu artıq özü özündə. Siz dediyiniz kimi, Süleyman xanım, mən özüm bilərəm, belə eləmək istəyirəm. Bu artıq sui-istifadədir məncə. Bir dəqiqə, deməli... Siz bayaqdan danışa, Süleyman xanım burada səbirləşirdi. Sizin fikirlərinizlə qismən razıyam, amma əksəriyyətlə razı deyiləm. Birinci, qadın idarə olunmalıdır. Elə bax, bu sözün ifadənin özü yanlışdır. Bir də ki, Azərbaycan kişisi deyəndə o ümumi kişisi gedir Azərbaycan. Yəni, hamısı elə deyil. Bugün qadın nə istəyir? Bax, birinci oradan başlayaq. Qadın, əlbəttə ki, sədaqətli həyat yoldaşı istəyir. Evinə bir tikə çörək gətirən həyat yoldaşı istəyir. Bu dəqiqə elə bir dövrə gəlib çatmışıq ki, yük əsasən qadınların çiynindədir. Məsələn, həyat yoldaşı rəhmətə gedənlər var və yaxud xarici ölkələrdə olanlar var. Çoxları, yəni yük qadının çiynindədir. İndi o qadın nə etməlidir? Görün qadının üstündə, deyirsiniz azadlıq, üzr istəyirəm. Qadının içində olmalıdır azadlıq. Heç vaxtda qadını idarə eləməklə, əksinə, əgər qadın idarə olunarsa, mən düşünürəm ki, o bəlkə də yolun azar, nə mənada? Çünki insanı sıxmazlar. Heç vaxt, o İslamda da var qadına, yəni mən bildim siz din xadimisiz, İslamda da qadına nə qədər böyük üstünlük verilir. Elə deyilmi? Amma siz isə tamam agresiv danışdınız qadın haqqında. Yox, agresiv danışma da xəlif. Mən fikrinə razıyam. Agresiv deməyə. Müəllimə ədalətli olaraq istisna hallardan danışdı. Hansı ki, misal üçün, sosial ədalətdən söhbət gedirsə, bəli, hər kəsin, hər bir xanımın talihi qisməti eyni ola bilməz. İslam fəlsəfəsində müqayisə qəbul olunmur ki, insan öz talihini kimlənsə müqayisə eləsin. Çünki talihlər mürəkkəb. Qismətlər çox fərqlidir. Yəni, hər kəsin, yəni bəzən mən o kütləvi sözlər var, insanlar belə olmalıdır, kişilər belə olmalıdır, mən bunu nisbi qəbul edirəm. Çünki kişilər, siz deyə, Azərbaycan kişisi ümumi obrazlaşdırmış cümlədir. Amma bu kişilər var, bunların hər birisinin barmaq izləri ayrı olduğu kimi, həyat kodeksi kredosu başqadır, fərqli. Xanım, qadına yanaşma tərzləri başqadır. Qadına yanaşma tərzi fərqlidir. Hər bir kişi mədəni deyil qadınlarla davranışında. Xanımın dedikləri düzdür. Demək, qəbul edirəm nəyi? Qəbul edirəm ki, xanımların talihləri qismətləri eyni olmadığına görə həyat yoldaşlarını və yaxud da ki, həyatda o kişi tipajına ehtiyac yaranan, evdə o kişi boşluğun, xanımı təmin edə biləcək o, həqiqətən də xanıma aid olmayan işlər ki var, xanımın həyat yükünə çevriləndə xanım həm kişi olur, həm qadın olur. Bir dəfə bir şeirə rast gəlmişdim, deyir, anasızlar anasıyam, atasıyam. Yəni, doğrudan da ata olub anasızların anası və yaxud da ana olub atasızların atası. Bu artıq gücüyə baxanda, öz mənəvi obrazına baxanda deməlidir ki, sən bununla barışmalısan ki, sən atasan. Və yaxud da ki, evdə kişi işləmədi. Evdə kişi işləmədisə, yəni iş görmək, işgüzar həyat qadına kişinə fərqi yoxdur. Qabaq kollektiv təsərrüfat var idi, bütün ailə həyatda işləyirdi. Yəni hamı işləyirdi, hamında zəhməti var idi. Ata da işləyirdi o sahədə, bütün o heyvandarlıq, əkin sahəsində var. Hamı uşaqlar da. İndi hamı ədalətli idi, hamı haqlı idi, hamı istədiyini oradan götürə bilərdi, hamının haqqı var idi. İndi məsələ burasındadır ki, xanım, sizin dediyiniz o baskı var, xanım istədiyin görə bilmir, istədiyin eləyə bilmir, həyat yükləri aşıb xanımın üstünə, bir yandan da həyat yoldaşının ki işləməməyi, evə ruzi gətirməməyi, xanım hər tərəfdə, baxın, bir qədər biz efirdən öncə müəllimə ilə danışdıq, baxın, xanım işləməlidir,
Xanım işləməlidir, işgüzar həyatda, bu kollektivdə özünü doğrultmalıdır karyerasında. Bir, xanım gəlməlidir, evdə ona məsuliyyət daşıdığı uşaqlara cavabdehlik daşıyır. İki, onların uşaqların mənəvi, maddi, psixoloji, sosial bütün qayğıların daşımalıdır. Üç, dördüncü bir ər gəlməlidir, ər işlədi, işləmədi, ərə bu yorğun olsa da belə, əri razı sala biləcək ərə xidmətçi, ofisiant, gözətçi, qulluqçu, aşbaz, Bunca aklatlar, peşeler bu kadını məhv eləmək deməkdir. Və çox təəssüf ki, bugün çox təəssüf ki, əksər kişilər oturub evdə işləmirlər. Hansı ki iş qabiliyyətləri var. Var mı bilmirəm, belə hallar? İş tapırmı, nədir? Bəs bütün yük düşür qadının üstünə axı. Baxın, qadın qazanır. Baxın, məlumə, siz ziyalı birisi. Mən o kişini evdə, o kişi necə oturur evdə, qadın qazanır, gətirir. Halbuki o kişi işləyə bilər. Şikəst deyil, əlil deyil. Əmək qabiliyyəti var. Ən azından gedib fəhləlik eləyə bilər da ki, qadının qabağında, uşaqlarının qarşısında göz kölgəli olmasın. Məlumə, düz deyirsiniz. Mən nə qədər belə ailələr tanıyıram. Deyir ki, deyir insan cəzalanmalıdır. Baxın, cəzalanmaq məsələsi nə deməkdir? Yaradan insanları cəzalandırmaq istəmir və cəzadan da zövq almır. Elə həyat yoldaşları var, kişilər var, xanımlar var. Bunlar... Müsbət mənfi mənada az və ya çox doğrudan da cəzalanmalıdır. Necə cəzalanmalıdır? Bizdə cəza biraz işgəncə falan deyil. Nəyə cəzalandırılmalıdır? Kütləvi şəkildə bütün ailə, bütün qonşu, qohum, o ictimai qına qabaq deyirlər. Sizin xanımın dediyi məsələ var ki, bir kişini başa salmaq olmursa ki, ay qardaş, sən doğrudan da işləməlisən. Sən işləməlisən, məhz sən işləməlisən birinci necə çağırışda. Qadın ikinci dərəcəli ailədə aparıcı qüvvədi, maddi nöqtəyi nəzərdən ola bilər, o da işləsin. Amma kişi işləməlidir. Hətta misal, İslam dinində biz kəbin kəsəndə qadının bütün mənəvi maddi öhdəliklərin verir kişiyə. Bəli. Kişinin borcudur. İnanın ki, necə borcudur. Bircə dəqiqə, çox maraqlı məqama gəldik, çatdıq. Əgər diqqətlə fikir verirsiniz, görürsünüz, Cavanşirin çox səbirlə hər şeyə gözləyir. Amma bir məsələ var və burada mən istəyərim Cavanşir müəllimin rəyini alın. Mikrofonu götürün. Cavanşir müəllim, belə bir məsələ indi mən əlbəttə ki, bu cür düşünmürəm. Kim işləməlidir, kim işləməli deyil və s. Mənim aləmimdə kimin təhsili varsa, qabiliyyəti varsa, işgüzarlığı varsa o işləməlidir və burada heç bir problem görmürəm. Amma bütün hallarda sənətdə xanımların əziyyətlərini görmüşük. Yəni, həqiqətən də illərlə çalışan səhnəmizin əziyyət çəkən xanımlar var və bugün də xanım sənətçilər var. Amma cəmiyyət onlara bir mənalı qəbul eləmədi. Cəmiyyət eyni zamanda onların üzərinə onların eləmədiyi günahları belə yazdı. Bu mənada qadın olmaq çox çətindir. Elə sahələr var ki, orada çox çətindir. Bəlli bir sahələr var ki, bir neçə sahə orada olan xanımlar yəni xoşbəxtliklə deyə bilər ki, hər şey qaydasındadır. Amma elə sahələr var ki, cəmiyyət qəbul eləmədi. Onda belə bir sual, sualı belə verəcəm. Mənsub olduğunuz sahədə olan xanımlar üzü gülürmü sizcə? Bilirsiniz, bu mövzu səhərdən qulaq asıram. Biz burada çox ailələrin adından danışırıq. Bu ailə bir bağlı, bir qapalı bir, nə deyim, camiyədir. Onu biz çox dərinliyinə gedə bilmək nəyə görə? Özümüzü misal gətirə bilərik. Çünki görsən ki, iki bacılı biri xoşbəxt olub, o birisi yox. Amma ailəlidirlər, ikisi də. İkisi də ailəlidirlər. Əvvəla, insan bir dəfəlik xoşbəxt ola bilməz, bu mümkün olan şey. İnsanın xoşbəxt olduğu anlar olur, günlər olur, illər olur, saatlar olur, dəqiqələr olur. Ancaq bunların hamısının nəticəsi bir şeyə bağlıdır, məhəbbətə, sevgiyə. Və o sevgi ailə qurulanda, Hansı vəziyyətdə olur, neçə faiz olur? Ailədə dünyaya uşaq gələndən sonra neçə səviyyədə olur, hansı vəziyyətdə olur, neçə faiz olur? Və ömrün 50-dən 60-dan sonraki yaşlarında nə tər olur? Bunlar bir-birinə bağlı olan amillərdir. Ancaq biz gəlin, Orta vəziyyətdə yaşayan ailələri nəzərdə tutaq. Çünki varlı yaşayan ailələrin
ailələrindəki qayda qanun başqadır. Kasıb yaşayan ailələrin evlərindəki qayda qanun başqadır. Düşünürsünüz ki, maddiyyat burada rol oynayır. Böyük rol oynayır. Böyük rol oynayır. Əsasən də bu əsrdə, bu illərdə. Çünki, maraqlı yanaşmadır. Çünki maddiyyat olmayanda, kişi pul qazana bilməyəndə, kişi qadınla razılaşır. Ona görə razılaşır ki, qadın onun pul qazana bilməməyini bir üzə verməsin. Başına vurmasın, yox ha. Qadın, əgər kişini qazana bilmirsə, başına vurursa, o qadın qadın deyil. Yəni, heç o həyat yoldaşı da deyil, heç həyat yoldaşı da deyil. Yəni, o başqa-başqa düşüncələrdir. Keyfiyyətin və halallığın nişanəsi min bərəkət, halal neymət. Ağız dadınızı dəyişəcək manqal üstü ət məhsulları. Tam yeni texnologiya, keyfiyyətli xam malla, ədvalarla, halallıq və dürüstlüklə hazırlanan manqal üstü fərqli bir dadıdır. Doktorskaya və Lyubitskaya texnologiyası ilə hazırlanır. Həm dadı, həm keyfiyyəti ilə seçilir. Tam halal qaydada hazırlanır. Manqal üstü, dadların üstü, min bərəkət, halal neymət. Budur əsl keyfiyyət. Dünyanın yeganə sənaye universiteti Ankara Ostim Texnik Universiteti. Sizin övladınız da bu universitetin tələbəsi ola bilər. İldə təhsil haqqı 15 min dollardır, amma sizə yox. The Times şirkəti sizə fürsət təklif edir. 90%-li endirim. İldə 2 min dollar ödəməklə övladınız bu nüfuzlu universitetin tələbəsi ola bilər. Universitetin diplomları bütün dünyada tanınır. The Times şirkəti heç bir xidmət haqqı almır. Bu fürsətdən yararlanın və övladınız mükəmməl təhsil alsın. The Times indi təhsilin zamanıdır. İkinci bir tərəfdən qadının əgər ailənin dağılmamasında psixoloji durumu çox mühüm rol oynayır, kişidə də qadında da. Çünki psixoloji durum ailədəki vəziyyəti dəyişir və idarə olunmaz hala gətirir, çıxardır. Psixoloji durum iki cür təsirdə olur. Bir kasıblıq ucbatından, bir də dövlətlilik ucbatından. Mm-hmm. Orta səviyyədə yaşayanda o normal olur. Yəni, o pul səni ayın axırına qədər görə bilirsə, sən ailənə xidmət edə bilirsənsə, bazarlıq edə bilirsənsə, pal-paltarla və digər, yəni ona ailəyə nə lazımdırsa, onu yetirə bilirsənsə, orada söz-söhbət olmur. Orada hər ikisində sülh şəraiti olur, yəni mehribançılıq olur. Və qarşılıqlı hörmət olur, hətta o ailələr olub ki, bir-birini sevməyiblər, ailə qruplar bir-birini sevməyə də başlayırlar. Çünki nəyə görə etibar var. Vay o gündən ki, xəyanət olsun. Bu xəyanətin olmağı nə tər olur, onun nisbətinə baxmaq lazımdır. Kişi əvvəl pul qazana bilmirdi, xəyanət eləmirdi. Sonra biraz pul qazandı, ailəsinə yaxşı baxdı. Sonra biraz da ondan artıq pul qazandı, ailəsinə də yaxşı baxdı və başladı xəyanət eləməyə də. Burada notların səsi ayrılır. Yəni, görürsən ki, kişinin xasiyyəti dəyişib, başqa adam olub, geyim dəyişilib, maşın dəyişib, dostlar dəyişib. Qadın yazıq oturur, baxır, fikirləşir ki, bu niyə belə oldu, nətər olur ki, bu belə olur. Və bir də görürsən ki, telefona əlavə zənglər gəlir. Yəni, başa düşdüzdə nə demək istəyəm? Əlbəttə. İndi, gəlin nisbətə baxaq. Özümüz özümüzə sual verək, görək. Kişi çox xəyanət edir, yoxsa qadın? Götürək 100 kişini. 100 kişidən 90-ı xəyanət eləyir. Amma 100 qadından 90-ı xəyanət eləmir. Burada məsələ çarpazlaşır belə ki, kişilər elədikləri xəyanəti boynuna almayanda
evdə söz söhbət də, qadın tərəfindən də, bilsiz nətəri, mənasız olur hər şey. Çünki xəyanəti boyuna almaq, elə bir ki, cinayəti boyuna almaq kimi bir şeydir. Ona görə də evə gələn gəlir, bərəkətsiz olur. Xanım başlayır öz bildiyi kimi, yerli yersiz o pulu sərf eləyir. Nə tərsi? Çünki nəyə görə artıq o evin kişisi onun gözündə bir tərəfdən kişi kimi, bir tərəfdən nifrət etdiyi bir kişi kimi, bir tərəfdən asılı bir vəziyyətdə olduğu üçün, uşaqları dolandırmaq üçün. Bunların hamısı qadının xoşbəxtliyinə təsir edən amillərdir. Və nəticədə biz sosial şəbəkələrdə və televiziya kanallarında axır bu bir ayda nələr gördük? İntiharlar, nələr gördük? Çox təəssüf ki. Ailələrin dağılmağı, cavanlar ailəsini qoyur, gedir biri kirayədə yaşayır, biri belə, biri elə. İndi nəyi demək istəyirəm? Bəli, çox təəssüf. Nəyi demək istəyirəm? İdarə olunmaz hala gətirir, çıxardır. Onda ki, görürsən ki, artıq ora qaynana müdaxilə eləyir, artıq qaynata müdaxilə eləyir, artıq məsələ böyüyür, yəni öz çərçivəsindən çıxır, sonda da boşanma ortaya çıxır. İndi mən bunun səbəbini bir şeylə... Amma mən bir şey deyim, Cavanşım, özür istəyirəm. Mən heç də boşanmanı fəlakət hesab eləmirəm. Fəlakət... Mən də fəlakət hesab eləmirəm. Yəni qətilə gətirib çıxarınca, bir-birinə qarşı fiziki bir zorakılığa gətirib çıxarınca, sülh yoluna bu mümkün olursa, yəni daha yaxşıdır. Gəlin, itiraf eləyək də. Çünki siz bayaq dediniz, elə son günlərin statistikası... Bir şey var ki, biri var boşanma, bir də var boşlanma. Əgər qanunlarda cüzi dəyişiklik olsa, boşanan tərəf də boşayan tərəfdir. Qadın da kişi də. Əgər uşaq vardırsa, o uşağın adına bankda hesab açılsa, hər ikisi ödəniş eləsə, boşanmanın sayı azala bilər. Çünki nəyə görə? Elə qadınlar var ki, Elçin müəllim, ailə qurur, bilir ki, o ailə dağılacaq. Onu qabaqçadan bilir. Deyir, heç olmaya, qocalan günümə bir dənə evladım olsun ki, əlimdən tutsun, bir hay verənim olsun. Belə şeylər də var. İndi biz kişilərin üstünə çox gedib, bir də gülsəm. Kişilərin üzərinə mən çox getdim. Ancaq belə gizli məqamlar da var ki, bir dənə uşaq olsun, boşanar boşansın da evi. Tək ki, mən tək yaşamayım. Var. Yəni, belə şeylər var. Haqlısız var. Ancaq mən özlüyümdə ölçüb biçirəm, götür-qoy eləyirəm ki, boşanmada şərt olmalıdır. Deyir ki, kişi atır qadın boynuna, qadın atır kişinin boynuna, yox, aliment verməlisən belə. Alimenti ikisi də verməlidir. İstəyir işləsin, istəyir işləməsin. Getsin, atasından pul alsın, gətirsin, hesaba keçirsin, uşağın hesabına. Və o uşaq da 17 yaşına qədər o pulu çıxartmaq mümkün olmasın. Çünki nəyə görə? O uşaq sabaları 17-18 yaşına, 16 yaşına çatanda o görür ki, ata yox, ana da ürəyəcə olan ana deyil, qanır da hər şey. Başlayır uşaq da başqa pis adətdən aludəçisi olur, nə bilim, sigaret çəkir, narkotik, qumarzat, belə. Ona görə də əgər uşaq yeni atılmış gənc görsə ki, bəli, bunun bankda pulu var, o uşaqların hamısı qanmaz olmuş, elə qanan uşaqlar var ki, o həyatını qura bilər. Ancaq uşaq həyatını anasından, atasından asılı olaraq görəndə, görür ki, ata da boş-boşunadır, ata da, bunlar bir-birinə yaşamayıblar, bu uşağı dünyaya gətiriblər, hərəsi ayrı-ayrı adamlardır, onda vəziyyət olur sıfırdan da aşağı. Peyman bəy, situasiyalar çox fərqlidir, haqlıdır, amma ümumi bir mənzərəni yaratmaq sizdə imkan var axı. Məsələn, Hacı dedi ki, ümumiləşdirməyin qətəli nədir, amma müəyyən bir rəqəmlər var ki, gördüyün nələriniz. Siz nələri görürsünüz? Siz Cavanşir müəllim bəzi şeylər qeyd elədi ki, xəyanət eləyən kişilər daha çoxdur. Amma bəzən də daha çox hallarda tutarlı səbəbləri olur. Ancaq xəyanət eləyən qadınlarda demək olar ki, tutarlı səbəb görə bilməmişəm. Nədir o tutarlı səbəb ki, siz onu haqq qazandıra bilərsiniz?
O hansı xəyanətdir ki, onun tutarlı səbəbi ona haqq qazanır? Xəyanət ən yaxşı cavabını Cavanşir müəllim əvvəlki verişlərdən birində deyib ki, evdəkinə deyirsən çay gətir, deyir gözlə qaydın şu saatdan sonra gəlir. O birisində deyəndə ki, o birisinin yanına gedəndə ki, hazır olurdu. Aha. Yəni, bir misal çəkin. Bax, deyirəm. Bu, real həyatdan götürülmüş şeydir. Sevgilisi çayı elə şəkildə təqdim edir ki, buna. Bu, sevgilisinin evindən gedib də, indi görüşürlər də, sevir də. Elə şəkildə təqdim edir ki, o təqdimatı o evdə görə bilmir. Görə bilməyəndə bunda psixoloji beyninə təsir qüvvəsi gəlir ki, mən evdə də bu olsaydı yaxşı olardı. Gəlib evdə danışa bilmir ki, ay rəhmətliyin qızı bu çayı gətirəndə bir padnosa qoy, qəşəng səliqəli şəkildə, belə təqdim elə, yine, özün də otur yanımda, mənə çay içə-içə mənimlə də özün çay içkinlə, söhbət eləyib belə-elə. Bunlar, yəni siz dediyiniz məsələlərlə bağlıdır. Bilirsiniz nəyə görə? Orada o sevgili məsələsində hədəf kişidir. Ancaq bu birisində hədəf ailədir. Ki ailə möhkəm olsun. Ailə dəyəri təmiz başqa bir şeydir. Yəni o siz yəni biz dəyərindən söhbət eləyirik. Qadın xoşbəxtliyindən söhbət edirik. Təbii ki, yəni o onun xüsusiyyətindədir o xəyanət insanlar var ki, yəni o deməkdir ki, ailəsində narazıdır. Gedir ailəsi onu təmin eləmir, evdən gedir xəyanət eləyir. Yəni bunu demək olmaz. Yəni onun o xüsusiyyətində var. Evdən qaçırdan səbəblər var, evə qaçıran səbəblər var. Xəyanəti necə qoyursunuz ev? Yox, hələ belə şey yoxdur. Evdən yox, evdən qaçırdan səbəblər var. Evə insanı qaçıran. Qədim kişilər xeyir dua verəndə, gənclər ailə quranda gənc oğlana deyirdi ki, bəs oğlum sən görüm, siz də bilərsiniz. Yəni Cavanşir müəllim illərdir mənim yaşım qədər eşənliklərində xeyir dua verir. Deyir ki, səni işdən evə həvəslə gedən, qaçan, axşam evə tələsən, yəni ailəm, uşağım, səni biləsən ki, doğrudan da sənə ən sədaqətli bir insan səni gözləyir yolu. Və yaxud da ki, işdə də ki, o qədər işdəki insanlar da sənin ürəyincə olan saf adamlar olsun ki, işə qaçasan, tələsəsən, gedim onları görüm. Misal üçün necədir? Mən bir məsələni deyim. Bir kere geç, siz mən başa düşməyim, xəyanəti haqq qazandırmaqla məşğulsunuz. Demək, xəyanət sözü ailədə də, cəmiyyətdə də, ideologiyada da, xəyanət sözü xain sözündən də, ərəb mənşəli sözüdür, xain. Bizdə də filan kəs xain adamdır. Xain adam demək, ər, həyat yoldaşının xainidir də, yəni ona xəyanət eləyib. Özdə ki, bizim həyat yoldaşları var, ha. Bütün kişilər həyat yoldaşlarından istənilən halda çəkinirlər. Nə barədə? Bu sevgili sözün həyat yoldaşın yanında çəkmək olar. Yəni, qadınların yanında o qıcıq yaradan belə kütləvi bir aqresiya yaradan ki, bunun sevgilisi var. Mən onu başa düşdüm. Həmən vaxtdan təqib və təziqlər başlayacaq ki, sən necə yəni bu sevgili məsələsi nə deməkdir? Bircə dəqiqə, gəlin bir məsələni aydınlaşdıraq sonra. Silah xanım, gördünüzmü kişilər burada öz, demirəm özlərini, amma ümumiyyətlə xəyanət prosesində necə don geyindirlər və az qaldılar bunu vazımlı və vacib addım kimi qeyd eləsinlər. Hətta onun elmi nəzəri tərəflərini də tapıb fikirləşiblər. Elçin müəllim, ümumiyyətlə heç bir halda xəyanət qəbul edilməzdi. Amma ki, xəyanəti yaradan səbəblər var, o başqa bir şeydir. Nədir o? Əgər bir dəqiqə. Evdə əgər o kişi ailədə mexanizmi düzgün qurubsa, nə qadın xəyanət edə bilər, nə də ki, ümumiyyətlə qadın ərindən diqqət, ailədə mehribançılıq, hər şey görürsə, o qadın heç vaxtı başqa bir kişiyə gözün ucu ilə baxmaz. Amma bizdə şərq qadınları bağışlayandır. Niyə? Çünki, bax, Rus qadını götürəkdən, mən Dostoyevskinin əsərlərinə əsasən deyirəm. Onlar ailəyə çox bağlı olurlar, sevəndə də möhkən sevirlər, dəlicəsinə. Və o sevgisi yolunda hər şey eləyirlər. Amma elə ki, xəyanət gördülər, onlar intiqam alırlar, qisas alırlar. Azərbaycan qadında bu yoxdur. İndi istisna halları ola bilər. Azərbaycan qadını əksinə, uşaqlarının xatirinə, evlatlarının xatirinə o xəyanəti bağışlayır. Çünki Azərbaycan qadını bağışlayır. Ona görə Azərbaycan kişisi arxaindir və ona görə Azərbaycan kişisi beləcə xəyanətin motivini, səbəblərini, ideoloji əsaslarını hazırlayıb burada qoyur. Yəni ki, deyir qadındadır, amma əslində kişi... Mənim vəziyyət eləyənlərin arasında, yəni mən öz fikrimi deyirəm ki, xəyanət eləyən qadınların konkret olaraq səbəbi yoxdur. Deyir ki, hətta özləri də etiraf eləyirlər ki,
Bax, əvvəl yəni ərə getməmişdən də bilir ki, işi nədir? İşə ayırdığı vaxt nə olacaq? Ailəyə ayırdığı vaxt nə olacaq? Yəni ki, qadın neçə saatdan işə ayıracaq, neçə saatdan ailəyə ayıracaq. Və ailəyə ayırdığı vaxtda da bu qadın gəzmək istəyəndə gəzməyə aparır, teatr istəyəndə teatr aparır. Harsa istirahət zonasına getmək istəyəndə orada aparır. Amma deyir, necə deyim, ürəyimdə o alov yoxdur da. Yo, alov o, və yaxud da o, yo, alov niyə, başqa bir, alov yox başqa, idi. Başqa şeylərdir. Məsələn, bəlkə... o artıq xəyanət mövzusunda belə, məsələn, mənim fikrim belədir ki, əgər evdə o dərəcəyə çatıb ki, də, yəni ki, bu qadın bunun xoşu gəlmir, evdə kişi özünü xoşbəxt hesab eləmir, hiss eləyə bilmir, boşansın. Yəni, heç cürə xəyanətə don qeydirmək olmaz. Aha. Və yaxud da ailəsə sevilməz. Bəli, bəli, bəlkə kökündən, kökündən. Öncə, tərəf müqabili seçəndə, həyat yoluna bir yerdə çıxacağımız adamı seçəndə bir baxaq görək onu güldürən nədir? Onu sevindirən nədir? Onu nəyə gülür? Nəyə sevinir? Özdə əvvəllər bu çox çətin idi bəlkə də. Xeyr, müəllim. Amma sosial şəbəkələr vasitəsilə çox o rahat mümkün olar deyil. Ki, qarşı indi, tərəf mümkün deyil. Müddət verilməlidir. Əvvəl hər şeyə gülürlər, sonra da hər şeyə ağlayır. Həm də xarici ölkələrdə var, məsələn, bizə biraz qəribə gəlirdi ki, necə yəni ki, evlənməmişdən əvvəl bir neçə il bunlar tanış olurlar. Yəni bir-birinin xarakterini vətəndaş nikahı. Bəli, və sonra nikaha girirlər də 2 il, 3 il sonra bu bizə biraz qəribə gəlirdi. Əslində belə dərinə gedəndə elə bir-birini öyrənməlidirlər. Görən bunların zövqləri uyğun gəlir. Amma onun mənfi tərəfləri də var. Bir-birini öyrənəndən sonra, bir-birini öyrənəndən sonra qarşı tərəfi tam alır. Onun bütün proqramını yükləyir özünə. Və deyir ki, qarşı tərəfi tam kəşf etməmiş, özündə nələrsə kəşf etmirsən də hansısa formada qarşı tərəfindən hansı tərzdə rəftar eləyim deyə. Bilirsiniz, orada bir söz diqqətimi çəkdi, çarəsizlik. Bu günləri qadın-kişi münasibətlərində olan xəyanətlərin, qadının doğrudan da səmimi, içdən, könüldən gülməyinin qarşısını alan bugünkü verilişi mövzusu nədir? Çarəsizlikdir. Hər tərəfdən ictimai sosial fikirlər səslənir, din baxış bucağı altında, sosial baxış bucağı altında, psixologiyada, tibbi, sosiologiyada, bütün sahələrdən qadını kişini müraciət edirlər. Amma doğrudan da bu söz dərin sözdür. Qadın nə vaxt gülür? O gülüş, saxta gülüşdən söhbət gedmir. Onun bütün həyatın əhatə eləyən gülüşdən söhbət gedir ki, o niyə gülə bilər? Qadın nə vaxt gülür? Qadın, baxın, qadının öz arzuların real görəndə gülür. Hansı ki, o arzular sağlam arzulardır. Arzular xəyanətə aparıb çıxarırsa, o cinayətdir, arzu deyil yəni. O bədbəxtçilikdir, o lənətlənmiş bir arzudur. Lənətlənmiş bir arzu, necə arzu ola bilər ki? Qadının arzuları nədir? Bütün qadınlar, inanın ki, mənim şəxsi düşüncəmdir ki, bütün qadınlar da, bütün kişilərdə ancaq səadət axtarır. Səadət sözü Səid sözündəndir, Səid. Oğlan adı var, Səid. Səid, Səidə. Səidə də qız adı var. Onun qadın cinsindədir, Səid, Səidə. O, məstər kimi səadətdir. Səadət odur ki, mən yaşamaq istəyirəm. Bilirsiniz, bəziləri deyirlər, filan kəsin görmə faizi bu qədərdir. O qədər anadan dünyaya gələndə, kökünə qayında görmə, heç görmə Allahdan ona belə görmə qabiliyyəti verilməyən insanlar var ki, onlar gülə bilirlər. Və yaxud da ki, anadan gəlmə qüsurlu insanlar var, o qədər dərindən gülə bilirlər. Onlarda o qədər pozitiv, o qədər optimal düşüncə var. Amma cəmiyyətlərdə, Cavanşir müəllim fikrinə əlavə gətirirəm. Maddi rifah qalxdıqca, maddi rifah qalxdıqca. İnanın ki, deyir, küləyin sürəti artdıqca, o küləyə dayanacaq, o dayana biləcək o dayaq nöqtələri var, küləklə tənzimlənəcək. Maddi rifah qalxan kimi insanın kökü bəlli olur. Qızın da kökü bəlli olur, oğlanın da kökü bəlli olur, ailənin də kökü bəlli olur ki, bunların kökü hardan qaynaqlanırdı? Bahalı mı köklən idilər? Bunlara bu gələn maddi rifah yaraşırdı mı? Bunların haqqı idi mi? Amma bir də görürsünüz ki, gözlənilməz təsadüfi insanlığı, insanlıq o gülüşü ki var, təbii gülüşlər. O təbii gülüş, mən qadın əgər maddi rifahı olmayan qadının ürəkdən gülməyini görməmişik ki, o qədər ürəkdən gülən, təmiz gülən analar, qadınlar var, qadın adına layiq olan analar var. Elə ürəkdən gülür, gülməyə haqqı da var.
O deyir, axırda gülən təbii gülür. Əsl həyata gülür ki, həyatın üzünə gülür. Həyatın acı üzünə gülür. Deyir, yıxılanda güləni görmüşsən, deyir, o əsl güləndir ki, yıxılır gülür. O problemlərin üstü üzünə gülür. Və yaxud da kişilər olsun. Gülməkdən yıxılanlar. Və bəzən də o gülməkdən yıxılanlar, onlar xainlərdir. Onlar onsuz da aşacaqlar. İnanın mənim sözümə, inanın ki, var dövlət, var dövlət, xoşbəxtçilik deyil. Bunu mən sosial aksiyon kimi deyirəm, ideoloji prinsip kimi deyirəm. Var dövlət xoşbəxtçilik deyil, bəlkə bədbəxtçiliyin başlanğıc startıdır. Bir də görsən, varlanana qədər qadın, kişi, qız, oğlan, atam, atam, anam, anam idilər. Hərəsinin ayrıca evi, eşiyi, matrifandan sonra ata obrazı çox ucuzlaşır, ana məhəbbəti mənasız olur. Bu da sözümün sonu. Bacı qardaş arasında. Demək, bacının qardaşın uşaqları prinsipdədirlər. Artıq təməl yoxdur, axı kök yoxdur. Kök yoxdur, qayıdır bacı deyir ki, qardaşa, heç elə bir buna bacı lazım olmayacaq. Deyir, neynirəm, uzaq başı öləndə yalandan başı o qara bedənə yaylıq bağlayıb, gəlib ağlayacaqdırsa, 5-6 qadın mollası pulun gətirəcəm ağla. O da qayıdır ki, səni neynirəm, yalandan gəlib həyətdə sigaret çəkəcəksən ki, bacı. Gör, nə dərəcədədir pul, mal, o qədər maddi rifah, mənəviyyatı zəiflədib, kökün qazıb, qadın. Bəşəriyyət üçün lazım olmasaydı, dünyanın ilk insanı Adəm tək qalardı. Qadın lazımlıdır, önəmlidir, özünə önəm verərsə, öz məsuliyyətini bilərsə və kişilər də onu dəyərləndirərsə, bunda olur ailə. Mən belə düşünürəm ki, heç bir kəs istəməz ki, kasıb olsun. Hə? Əlbəttə. O var dövlətdən ki, söhbət gedir ha. O var dövlət əgər pulun gücü beynin gücünə güc gələcəksə, pul beyni gücdə üstələyə biləcəksə, bəli, o bədbəxtçilikdir. Yox əgər beyin pulu üstələyəcəksə, bilirsiniz o nə deməkdir? Sən o var dövlət ki var, o cibində ki, tutalım ki, bir 5.000-10.000 pul var. Sən o 5.000-10.000 puldan xərcləyəndə, əgər o pula hörmətsiz yanaşsan, o pul səni hörmətsiz eləyəcək. Pul insanı bədbəxt də eləyə bilər, xoşbəxt də eləyə bilər. Bədbəxt eləməyi çoxdur, nəinki xoşbəxt. Kasıb bədbəxt nə eləsin, pulu yoxdur. O pula necə yanaşsın, yoxdur pulu. Mən deyiməm ki, aylığa baxır. Kasıb kəsəbə sözündəndir. Doğru istiqamətdən pul qazanana kəsib deyirlər, ismul fəal kimi. Yəni, iş icra edən kimi. Yoxsul bəs? Müqəddəs kəlamda o fəqirdir, füqara. Həli. Müqəddəs kəlamda. Allah elçisi deyir ki, Əl-Kəsibu Həbibullah. Deyir, doğru istiqamətdən pul qazanan Allah sevir onu. Ki, bu nə doğru istiqamət? Hətta Həbibullah Allahın sevimlisi deməkdir. Allah sonuncu Allahın elçisi Muhammed salavatullaha verilmiş bir ləqəb idi. İndi baxaq. Yaxşı, ikinci bir elçi müəllim səbəb oldu ki, maraqlı bir məqama tox. Siz nə dediniz? Yoxsul. Yoxsul. Türk sözüdür, yoxsul. Yoxsul türk sözüdür, amma müqəddəs kitabın özündə yoxsula füqara deyirlər. Fəqir. Bizdə deyir, fağır adam. Bizdə fağır adama deyirlər tipaj olaraq dilsiz, sözün deyə bilməyən, obrazsız, mövqeysiz. Amma fəqir sözü, maddi rifahı olmayana fəqir deyirlər. Və yaxud da ki, demək, evlənməkdə, bunu da deyim, qəşəh yerindədir. Evlənməkdə, biz kəbin oxuyanda deyirik ki, فَاِنْ يَكُونُوا فُقَرَا يُغْنِهُمُ اللّٰهُ مِنْ فَضْلِهِ Allah-u Teala deyir, onlar kəsib, biz yenə dilimiz öyrəşib, fəqir olsalar, yəni fəqirdə də pulu yoxdur oğlanın, qızın, normal şəraitləri yoxdur, evləri yoxdur, nə yoxdur, yaşamaq üçün lazım olan ehtiyacı olan gəlirər, deyir ki, fəin yəkunu, in şərt ədatıdır. Əgər onlar fəqir olsalar, yuğnihumullahu min fədlih, deyir, onları yaradan Allah gizlin büdcəsindən onlara pul verəcək. Demək, evlənməkdə kasıblıq dediyimiz o labüddür. Labüd də nə deməkdir? Mümkündür də, öz dilimiz təbiidir də, nə olar əvvəl adam pul olmaz. Bütün insanlar, baxın, bu da sözümün sonu, sosial bir aksioma deyirəm. Bütün insanlar əvvəl yoxsul uydu, sonra varlandılar. Bütün insanlar əvvəl ağılsız idi, sonradan ağıllandılar. Bütün insanlar əvvəl təhsilsiz idi, sonradan təhsilləndilər. Bütün insanlar gücsüz idi, sonradan gücləndilər. Bu da qadına bir haqq verim ki, istər-istəməz biz ana tipajına o qədər də nə fərqli-fərqli münasibət bildirik. Ana
Gütsüz körpəsini gəzdirirdi qucağında. Gütsüz idi də, möhtac idi. Gütsüz idi. İndi ana gütsüzləşib və yaxud da ki, xanıma ehtiyac var idi ki, o sənə oğul versin. Bu dəqiqə milyonlarla manat pul saymağa, əmlakın verməyə hazır olan insanlar var ki, bir övlad yiyəsi olsun. O ana hər ağıldadır, o gətirdiyin həyat yoldaşın sənə oğul verib, qız verib, sənə atalıq generalı rütbəsin verib, atasan sən. İndi onu hər ağılda olsa da gərək qəbul eləyəsən. Qadınları ucaldıram. Qadir deyir, qızımın başı xarab olub. Mənim qızım sən evvə gələnə qədər baş işləyirdi. Başı xarab olubsa da, olubsa da burada olub. Və yaxud da ki, Qadir deyir, sənin oğlun narkoman idi. Valla, sənin qızı o alana qədər yaxşı idi. Sənin qızın neynədirsə, bu spirtli içkilərə meyilli oldu. Deyir, oğlan gəzir, heç ki, almamışdan qabağı gəzmir. Demək, nə oldusa bir yerdə elədi. Xanıma da dəyər ver ki, o yaradılmışdı, o anadır. Sən ona borclusan, kəbində də sənə tapşırıblar onu. Pisti, pisti. Qadın da eyni zamanda adekvat olmalıdır ki, bu mənim uşaqlarımın atasıdır. Ər var, ər, ər, ərənlər. O deyir, ərlər, ərənlər. Qadın özünə ərinə ərən demədisə, onu kim sayacaq? Maraqlı şey... Dində, özür istəyirəm, ərəb dində bəs ərən nə deyilir? O, kişiyə raculun deyirlər, kişi deyirlər, raculun. Raculun, kişidir, rical kişilər. Yox, yox, ər, ər, arvad. Zavuc və zavucə deyirlər, zavucun və zavucə. Zövcə. Zövcə. Zavuc kişidir, tütlük, ayırmır. Ərəblə maraqlı bir məsələ var. Deyir ki, valideyn, uşağa deyirlər, gedin valideynləri çağırın. Bu valideyni var, ha? Yəni, ikisini cüt çağırın. Təsniyə var, yəni, ana o da çağır, ata o da. Bizdə qadın adı var, validə. Bəli. Validətun qadın valideynə deyirlər. İndi valideyn dilimiz öyrəşib. Demək, məktəbdə o qədər qadın müəllimələrinə, müəllimə dedilər. Axırda mənim kiçik oğlumun idman müəllimi, mən də deyirəm. Müəllimi qayıdır ki, sənin oğlu cərməliyəcəm. Dəqiqə baş deyir, müəllimə, müəllimə. Kişiyə deyir, müəllimə. İndi belə təhsildə çıxardıblar ki, day müəllimə sözü alınmadı. Hamısına bir ücdə müəllim deyirlər ki, müəllim. Əslində Azərbaycan dilində qadın cinsi yoxdur da. İmkan verəndə biz də danışaq. Buyurun. Biz deyirəm ki, imkan vermirsiniz, biz də danışaq. Qadınları, qadınları biz razı sala bilmərik. Ona görə razı sala bilmərik ki, qadın başqa bir məxluqdur. Bir insan ki, 9 ay qarnında adam gəzdirir. Mən biraz mədəni şəkildə danışmıram. 9 ay qarnında adam gəzdirir və dünyaya o adamı gətirir. Onun biznətəri heç ona demək olmaz, yox, psixoloji cəhətdən başı çatmır, ya çox ağıllıdır, ya ağılsızdır. Bilirsiniz nəyə görə? Gəlin, belə bir mən kişilərə müraciət edim. Gəlin, hər kişi bir ay qarnına daş bağlasın, bir 3 kilo, 5 kilo. Bir ay gəlsin o daşına görəm, tab gətirə bilər. Hə? Gətirə bilməz. Nəyə görə? Bütün nervləri pozla, əsəbləri pozla. Ona görə qadını, biz nə qədər böyük kişi olsaq qadını başa düşə bilməyəcəyik. Qadını özü qədər başa düşə, heç özü də başa düşmür özünü. Qadın özü özünü başa düşmür. Bax, ona görə də yanlışlıqlara... Bilirsiniz, hə, buyurun. O, müəyyən hallarda görsən ki, elə vaxt olur ki, biz razı... Mən deyim ki, Cavanşir müəllim. Buyurun. Qadının özünü özündən yaxşı tanıyan ikinci bir şəxs ola bilməz. Mən elə onu deyirəm də. Və yaxud hər bir insanın ümumiyyətlə. Qadın nə istəyir? Qadın evinin xanımı olmaq istəyir. Əgər o kişi evdə qadın kişi tərəfindən nəvaziş görürsə, heç o qadına işləmək lazım deyil. Oturacaq evdə balalarını saxlayacaq. Amma mən ailələr tanıyıram, üzr istəyirəm, dağılan ailələr. Dağılan ailələr, məsələn, gəlib mənə söhbət edirlər. Siz bayaq Azərbaycan kişisi dediniz. Bax, o qadınlar ki, gəlib danışırlar, onların ailələrinin dağılmasının səbəbi. Çox böyük səbəblər var. Xəyanətə dözürlər. Biz bu barədə daha çox danışmalıyız. Biz başqa şeydən danışaq ki, qadını razı salmaq mümkün deyil. Xoşbəxtlik məsələsinə. Qadını razı salmaq mümkün deyil. Siz artıq qadınlara biraz belə aşağılayıcı baxdınız. Bayaqdan baxırlar, siz. Bayaqdan mən hiss edirəm, sadəcə danışıram. Yox, qoy izah edin. Hacıya çox böyük hörmətim var, o qədər mədəni oğlandı, savadlıdır. Amma o da bir dənə Cavanşir müəllimlə başlayır. Bir dənə xahiş edirəm. Bir Cavanşir müəllim dəyər verdi qadın. Allahın verdiyi saçı bəyənmədi, getdi. Üstünə rəng qoydu. Yox, siz Allahın verdiyi kibriyi bəyənmədi, getdi
qaynaq elətdirdi. Allahın verdiyi burnu bəyənmədi, getdi əməliyyat elətdirdi. Onu hamı eləmir axı. Allahın verdiyi dodağı bəyənmədi, getdi silikon elətdirdi. O hamıya aid deyil axı. Siz istisna hallardır. O dodağı, o burnu sizə narahat edir ki. Mən narahat edirəm. Allah verdiyinə razı salamadısa. Səhnədə olan sənət adamları eləyir onu, onlar eləməlidir onu. Çünki yox, seyirçi qabağında. İndi hamı eləyir, müəllimə, indi hamı eləyir onu. Bir dəqiqə, yəni ki, bu sənət adamları yəni bunu qınamaq olmaz ki, saç qaynağı, burada nə var ki, tutaq saç. Yox, olsun, etika, estetika bəyənləndi. Sadəcə Peyman müəllim dediyi söz biraz doğrudan qıcıq yaratdı, amma şərə mən düşdüm. Demək, Peyman müəllim deyir ki, qadınlar, xanımlar istəyir ki, birinci hacı, mənim o el arasında söhbət, əskim tüstülüdür. Harda şər atacaqlar, gəlin məni tapacaq. İdarə yani. Yox, mən valla, mən qadın, i̇darə mən paralel ədalətli bir işləm. Ümumiyyətlə, mən idarə olunmalıdır da. Bir dəqiqə, özür istəyirəm. Bir dəqiqə, Sudabı xanım, paylaşın. Buyur. Yəni, siz bayaq, deyirəm də, çox hörmətim var. Həqiqət, doğrudan da, yəni, mədəni bir insansınız. Yəni, hörmətə layiq insandı, bəli. Amma yəni, bu demək deyir ki, qadın idarə olunmalıdır. Ay, müəllimə, qadın... kişi... Bax, siz də icazə alırsınız. Qadın sağlam qadın. Həyat yoldaşınızdan icazə alırsınız da. Alıram. Mən demək, idarəçi nədir? İdarəçidən biz önəm veririk. O şərəf deyə qadına ki, bu dəqiqə qoy rəhbərə zəng vururam, evimin rəhbərinə. Qədimdə kişilərin gətirdiyi qazanc, qazan sözünə bir deyiz. Qazan sözü var, qazan. O qazanmaq feilindən. Azərbaycan, o qazananın hörməti olmayan qazandan yediyin haram olacaq. İstər qadın qazansın, istər kişi. Evin qazanan kişisinin hörməti yoxdursa, orada xoşbəxtçilik yoxdur, orada nə olur olsun. Kişiyə önəm ver, onu kişi eləyən sənsən. Deyir ki, kişi kimi böyütdüm mən onu. Qadın oğlan uşağın kişi kimi böyüdər. Qadın, deyir ki, filan kəs mərd adamdır. Mərd sözü fars dilində kişi deməkdir. Bəli. Biz onu qadına da deyirik, kişiyə də deyirik, kasıbdır, mərddir. Qadın deyir, mərd adamdır. Qadın var, oğlan uşağın kişi kimi böyüdür. Kişi var, oğlan uşağın özü kimi elə qadın kimi. Yəni, onun prinsiplərində görsən ki, qətiyyət yoxdur. Azərbaycan kişisi, dünyada kişi obrazı. Mən bəzi argumentlər gətirmək istəmirəm. Avropada biraz yumşalmalar nələr gəldi bizə də bəzi mədəniyyətlər bizi. Qadınlar, Azərbaycan qadını kimi statuslu qadın. Baxın, İslam'a baxın. Quran-ı Kərimdə qadınlar adında surə var, kişilər adında surə yoxdur. Qadın ad, yeganə qadın adıdır ki, Məryəm, Quranda 10 adı var, hətta 24 dəfə adı çəkilib Məryəm. Və demək, dünya, planet bu dəqiqə bir qadının, bir oğlan uşağın dünyaya gətirməklə Sivil Avropa onu ilin təqviminə çevirilib. 2021 il bundan öncə İsa adında bir oğlan uşağı Məryəm dünyaya gətirdi. Qadının qədrin bilməyən heç Allahına, dininə önəm verə bilməz. Biz burada verilişin də məqsədi nədir? Qadın necə gülür, yollarını tapar. Peyman qardaş da deyir ki, mümkün deyil, qardaş. Yəni, gülməyəcək də bu. Yəni, hansı tərəf eləsin, yəni, biraz gülə güzar olacaq. Məsələ burasındadır ki, qadın var, ev yığır, kişi var, ev yığır. Bunların məqsədi ailə, ortaq, kollektiv mədəniyyətlərin qarşılıqlı ünsiyyəti ilə qurulan onda tanışır müəllim deyir, cəmiyyədir. Hazır, bircə dəqiqə ən mühüm məqama, əgər kollektivdirsə, dediyiniz kimi, razıyam dediyinizdən, onda siz elə gəlmirmək ki, qarşı tərəf, iki nəfər ki, bunu qurur. Onların ikisinin şuuru da, dünya görüşü də kifayət qədər olmalıdır ki, bu addım atsınlar. Tamam, fərq. Bəzən kör-körənə atılan, bax o addımlar, o qurulan o mini cəmiyyətdir, ona görə dağılıb gedir. Mən ümumiyyətlə burada bir şeyin şahidi oldum. Çox təəssüf eləyirəm, təəssüflə. Həqiqətən xanımların həm sözü kəsilir, həm xanımların hüququ tapdalandı burada. Xanımlara söz verilmir. Əl-qolla, üzr istəyirəm, hamıya aid deyil. Yox, sizə aid deyil. Həm bilirsiniz necədir? Bax, bugün söhbət nədən gedir? İmkan verin, xahiş edirəm. Söhbət bugün nədən gedir? Söhbət ondan gedir ki, Azərbaycan qadın haqqındadır da mövzu, elə deyilmi? Bugün mən səhərdən onu demək istəyirəm, deyə bilmirəm. Bugün Azərbaycan qadını çox zülüm çəkir, çox əziyyət çəkir, hər tərəfli. Yük Azərbaycan qadınının çiynindədir. İstəyir ərli, istəyir ərsiz. Məsələn, ola bilər, ərli qadınlar var, yük onun çiynindədir və yaxud şiddət görür və yaxud başqa cəhətdən yenə də ailəsini dağıtmır. Bax, bundan danışaq biz, Azərbaycan qadınının gücündən, yəni Azərbaycan qadını bugün. Bunları bu görmürsünüz siz, demirsiniz. Mən özür istəyirəm, mənim bir şeirim var, icazə versəydiniz, bu şeir var. Mənim ümumiyyətlə qadınlara aid çox şeirdir, o xanım da şairədir.
Şairdir. Deməli, şairdir. Mən iki bənd deyəcəm, iki bənd. Qaçma taleyindən, bu sən özünsən. Sevinci kədərdən az olan qadın. Dünyaya gələndən səbir, dözümsən. Taleyi bir təhər yazılan qadın. Səndən uzaq düşdü o qismət qədər. Çəkdiyin ağrılar yetməz bu qədər. Qucuq boş otağı sabaha qədər özü öz içindən asılan qadın. Mən ikisini söylədim, çoxdur. Yəni bu mənim yanıma bir qadın gəlmişdi. Həmin qadın o qədər zülüm çəkir ki, üç uşağı var. Çox bir deyil yüzlərlə. İndi məsələ amma başqa cürdür. Ki, o qadın çox acınacaqlı vəziyyətdə yaşayır bugün. Bax biz bunları işıqlandırmalıyıq. Bəli, bəli. Əslində biz pulu yox, pul çirkdir, düzdür. Maddiyat var. Cavanşir müəllimin sözlərinə razıyam. Buyurun, Nangül xanım. Sonra deməyin ki, hüquqlarınızı tapdaladıq. Qadın da vətən kimidir. Sevəni var, atanı var. Aldadıb baş qatanı var. Qadın da vətən kimidir. Əkəni var, biçəni var, tapdalayıb keçəni var. Qadın da vətən kimidir. Bir ucu ölümdür, itimdir. Sahibi olmasa yetimdir. Belə bir şeir. Onda sizin məntiqinizlə götürsə, əgər qadın vətəndirsə, sizin məntiqinizlə götürürəm. Məşhur bizdəki bayatı var, gəzməyə yad ölkə, ölməyə vətən yaxşıdır, hə? Əslində, nədən gedir söhbət? Əslində, nədən gedir söhbət? Bizim verilişimizin bir sosial, ismarışı var və bu ismarış da bundan ibarətdir ki, biz cəmiyyət olaraq hər birimiz, fərq yoxdur, dünyanın harasında yaşayırıq, Avstraliyada, Avropada harada olur olsun. Ümumiyyətlə, bu yaşadığımız ömür çox qısadır və biz bunu bircə dəfə yaşayırıq. Və bu qısa ömürdə, qısa günlərdə gülməyi bacarmalıyıq, sevinməyi. Kiçik saadətlər, kiçik hadisələr bir xoşbəxtlik gətirə bilərsə, üzümüzə təbəssüm gətirə bilərsə, üzümüz ən azı gülüşdən qırışa bilərsə, dünyanın ən gözəl qırışı gülüşdən qırışan üzlərdir. Bu üzlər olarsa, bu üzlər seviləcəkdir. Və bu bizim görə biləcəyimiz ən böyük və ən yaxşı iş ola biləcək. Böyük alimlər, böyük siyasətçilər, böyük müxtəlif peşənin sahibi olan adamlar var və olacaqdır. Bizim hər birimizdə çalışsaq hansısa bir sahədə böyük ola bilərik. Amma böyük saadəti, böyük sevgini, böyük sevinci bəxş edən hər kəs deyil. Hər kəsdə bu imkan da yoxdur. Heç olmasa balaca sevinçlər, balaca kiçik saadətlər bir-birimizin xoşbəxt edə bilirsə, bəlkə bu istiqamətdə addım ataq. Bəlkə elə belə baxdığımız yerdə bir təbəssüm bəxş eləyək bir-birimizə və qadın gülərsə, niyə cahan gülər? Sualın bir başa cavabı var. Qadın övladımızın anasıdır. O gülərsə, övladımız güləcək və bu övladlarımız cəmiyyətimizin, bəşəriyyətimizin sabahıdır. Sabahımızın xoşbəxt və güləriz olması üçün biz onları doğan, onları tərbiyə eləyən və onların yanında olan xanımların gülüşünə müəllif olmalıyıq. Başqa? Yol da yoxdur. Cəmiyyətin, bəşəriyyətin gülüşündə bir zərif qadın gülüşü var. Bunu unutmayaq. Görüşərik. Min bərəkət halal nimət və Z Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözünə baxdınız.